Oğuz rayonunda Gipon texnologiyası əsasında geniş zolaqlı xidmətlərin tətbiqi ilə bağlı yenidən qurma işlərinə ötən ildən başlanılıb. Kənd daxili şəbəkədəki istismar müddəti başa çatan rabitə dirəkləri yenilənib. Analog tipli kabellərin əvəzinə fiber optik kabellər çəkilib. Abonentlərə müasir tələblər səviyyəsində rabitə xidməti göstərmək üçün texniki imkanları məhdud olan TDM stansiyaları IP multimedia sistemli optik xətt terminalı stansiyalarla əvəzlənib. Yaradılan imkanlardan ilk yararlananlar isə rayon mərkəzində yaşayan abonentlər olub. Bunun üçün bütün məhəllə və küçələrə fiber optik kabel şəbəkəsi çəkilib, evlərin yaxınlığında texniki normalara uyğun optik paylayıcı qutular quraşdırılıb. Oğuz rayonunun mərkəzi müasir Gipon şəbəkəsi ilə tam təmin olunub. Şimal-Qərb regionunun Zaqatala, Balakən, Qax, Şəki rayon mərkəzlərində və eyni zamanda Oğuz rayonunun kəndlərində də işlər davam etdirilir. Artıq region üzrə 6000 vətəndaş Gipon texnologiyasının xidmətlərindən istifadə edir. Oğuz şəhəri ərazisində Gipon şəbəkəsinin tikintisi tam başa çatdırılıb. Hazırda Calut və Bayan kəndlərində şəbəkənin quraşdırılması ilə bağlı işlər görülür. Ümumiyyətlə, Silikom Oğuzda 2046 evin Gipon texnologiyası ilə yüksək sürətli internetə qoşulmasına imkan yaradıb. Hazırda 1082 abunəçi müvafiq xidmətlərdən yararlanır. Xidmət haqqı isə seçilmiş tarifdən və müştəri tələbatından asılı olaraq 18 manatdan 54 manata dək dəyişir. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin həyata keçirdiyi Onlayn Azərbaycan layihəsinin əsas məqsədi 2024-cü ilin sonuna dək dövlət və özəl sektora əməkdaşlığı çərçivəsində ölkənin əksər hissəsini minimum 25 megabit saniyə internet sürəti ilə əhatə edən şəbəkə qurmaqdan ibarətdir. Aztelekom layihənin əsas tərəfdaşlarından biri olaraq bugün Oğuz rayonunda 2046 ev təsərrüfatına Gipon texnologiyası ilə əhatə eləyib və 1082 abunəçi hazırda xidmətlərdən yararlanır. Abonentlər üçün optik xətlər üzərindən keyfiyyətli multimedia xidmətləri dəstəkləyən pulsuz modemlər də quraşdırılıb. İlk növbədə şəhid ailələri və qazilərin mənzilləri yeni texnologiya ilə təmin edilib. İnternet yox idi, danışa bilmirdi, valla çətinlik olurdu. İndi çəkiblər, Allah canı sağ eləsin. Başqa ölkələrdə qohum var, danışa bilmirdi. İndi danışırdı, çox razıyıq, minnətdaram. Qeyd edək ki, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin həyata keçirdiyi Onlayn Azərbaycan layihəsi çərçivəsində digər rayonlarda da tikinti quraşdırma işləri aparılır. Əli Səmədov, İbrahim Mustafayev, Röyə Bənənyarlı, ASTV Xəbər.